xəbərə bax, Qasim deyirlər, eləm kəfənlə ağa yola saldı. Ömər səhər dedi, da Hüseyin o köməyi qutarıbdı. Amma İmam Həsəni bu balazı bir şəcaət nişan verdi. İmam Həsən özü gəldi Kərbəla. Canbağa. Amma aşıqlar hər o gözü ki bu balıya ağlayar, ondan Həsənə onun naməyi əməlinə yazacaqlar. Bir hala qaldı gördülər səslənək, əmü gəl, əmü gəl, əmü gəl, niyə? Azıcə zalim onun kakinin dolayı bəlinə, istəy boğazına xəncər qoya, dey mən toy eləməmişəm. Toy libasın soymışam. Dey gəçələrə görəm, mən canimə doymışam. Zalim, bax bir əllərimə, qandan həna qoymuş. Hey vay balavəy! Toy libasım əl vayandı, baba. Zalim xəncər və verməkdə barmaqlarım doğrandı. İmam Hüseyn təşrif apardı Qasım valininə, ağanın ürəyi yandı. O zalimin sağ qolun gələm elədi, gördü atlar ayaq yaddan, həzin həzin səs gəli, ay əmu, qılıncı qoy yerinə, ey əmu, aman öldüm, ki atların ayaq yadda paymal oldu. Eyvay, əlbalam, ey, ey. Bəh, bəh, hələ rəmək var idi, ağam önzəmm eləyib sinəsinə Qasimim, yadigar Həsənim, amma ağlama ölməmişəm, ay müsafir yolu gözləyəmə, Allah heç gəlini qara bəxt eləmə, bu gecə 10 gecəni ağlayacaqsan bu gecə, cənazəni gətdi, ağa qoydu Əli Əkbər cənazəsinin yanına, ağa əyləşdi ikisinin vəsətində, bir əlin qoydu Əli Əkbərin ürəyinin başına, bir əlin qoydu Qasimin ürəyinin başına, kənizlər, xanımlar gəlin, bu damadı oxşayaq, xəbər verdilər sərgiyə, yapışı tazə gəlinin əlindən, ay əman, ay əman, ya Hüseyin. Görək təzə gəlin necə oxşayır, ey susuz can verən, toy günündə ölən, qəlbin aşadəm oğlu, tazə damadəm oğlim, vay mənə, vay mənə, baxduq icaz sənə, ot düşər canə yannam, əm oğlu, gəlləm əfxanə yannam, əm oğlu, mən necə qaradaq gəlin oldum. Əm oğlu, burada mərhum Hacı Yəhyəvinin çox gözəl şeiri var. Nə qədi qollarım bağlansa müstəhkəm tənavi ilə, tənavi qudurətə eşqimlə, əm oğlu, asan vəzhələ qırram. Yanından ayrılanda bir tərana eylərəm, nöytək. Qətar karvan yoldan getməkdən dayandırram. Mənə bax, qulağımın yarasın, əm oğlu zülfim hatta eylərəm pənhan, nişan versəm qulağımı, səni vallaha utandıram əm. Ay, ey. Mədinə qızları gəlsə, sorusa şəri alimlən, desəm toy görmədim xəlqi necə, aya inandırram. Görəm, mərhum qulamsın, yutdu nə deyim, gəl həmdəm oləm oğlu məni, bipənə ahilən, həmrah olaq diməşqə kimin, biz bur ahilən. Sən neyzə üstə naqədə mən suzi ahilən,
gizlətmə məhcəmalı bir zülfü siyah ilə ziba cəmalə nəqsi yetişmə niqah ilə. Eyvallah.